Pensiyaların sığorta hissəsinin artımı öncəki ildəki orta aylıq əmək haqqının artımına bağlıdır. Azərbaycanda bu il orta aylıq əmək haqqı 14,5% artıb. İlin sonuna bu yəqin ki 15%-ə çatar. Bu hesabla gələn il bütün pensiyaların sığorta hissəsi də 15% artacaq. FEDAS xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Musa Quliyev bildirib ki, bütün ölkə üzrə bu artım hər bir pensiyaçıya şamil olunacaq. Eyni zamanda Milli Məclisdə biz komitə olaraq təklif də verdik ki, yaşayış minimumu və ehtiyac meyarının məbləğinin xeyli artırılmasına görə pensiyanın da minimum həddi artırılsın. Çünki yaşayış minimumu və ehtiyac meyarının məbləğində olan artım bunu tələb edir. Hökumətdən də xahiş etdik ki, bu məsələyə baxsın. Ola bilsin ki, pensiyaların minimum məbləğinin də artırılması ilə bağlı qərar olsun. Bu təklifimizə yəqin ki, müsbət cavab olar. Bizim bu təklifimizə hökumətin münasibəti müsbətdir.